Tamaşaçılar ötən il ərzində sürücülər tərəfindən yol təsərrüfatına vurulan ziyan açıqlanıb. Azəryol Servis Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə bu yarım milyon manatdan çoxdur. Aşmış dirəklər, zədələnmiş keçidlər və əyri xətli tirlər. Qəzalar zamanı avtomobillərlə yanaşı yol təsərrüfatına da xeyli ziyan dəyir. Ötən il yol qurğu və elementlərinə ziyan dəyməsi ilə nəticələnən 349 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə dövlət hesabına quraşdırılmış 5769,4 paqometr təhlükəsizlik səddi, 2 ədəd işıq dirəyi, 1 ədəd metal informatik lövhə və 8 ədəd yol nişanı yararsız hala düşüb. Azəryol Servisdən verilən məlumata görə dövlət büdcəsinə 552.100 manat ziyan dəyib. 257 hadisənin səbəbkarları məlum olduğu üçün törədənlər barəsində qanuni qaydada tədbir görülüb. Ak tərtib edirlər, dəymiş ziyanı müəyyənləşdirirlər və o akt əsasında yol polisi əməkdaşı tərəfindən sürücüyə inzibati protokol tərtib olunarkən, təbii ki, sürücü sağ qalıbsa, inzibati protokol tərtib olunarkən 164-cü maddədə məsələ öz əksini tapır və bu maddə əsasında sürücü dəymiş ziyanı ödəməyə borçludur, bir mənalı şəkildə borçludur. Əgər sürücünün icbari sığortası varsa, dəymiş ziyan həmin sığorta şirkəti tərəfindən də ödənilə bilər. Ötən il 2001 belə qəzada dəymiş ziyanın sığorta şirkətləri tərəfindən ödənilməsi üçün müraciət olunub. Söhbət sığortadan düşmüşkən, ötən il ərzində 56 yol nəqliyyat hadisəsi zamanı avtomobillərin icbari sığortası olmadığından sürücülər yol təsərrüfatına vurduqları ziyanı ödəməkdən imtina ediblər. Bu səbəbdən də Azəryol Servis əməkdaşları həmin sürücüləri məhkəməyə veriblər. Sığorta yoxdursa, yenə yol patrol xidməti əməkdaşları, protokol tərtib edilir, cərimə tətbiq olunur. Əgər bu cərimə vaxtında ödənilmirsə, təbii ki, avtomobil qoyulur cərimə meydançasına. Müəyyən müddətdən sonra mən düşünürəm ki, həmin avtomobilin hər raza çıxarılması da mümkündür. Ötən il 92 yol nəqliyyat hadisəsinin səbəbkarları məlum olmadığı üçün yol polisinə müraciət olunub. Ərin görkəminə ziyandır, sulbaları yıxıdır, işıq kəsir, misal hamısı ziyanlığı var. O, həm dövlətə ziyandır, həm özünə ziyandır, əlbəttə ki. Sürücülərin əsas günahı odur ki, hamısı sürətlə sürür. Sürətə riayət edən yoxdur. Bəzi insanlar məhəllələrində kifayət qədər zibil qutularının olmamasından şikayətçidirlər. Xırdalan şəhərindəki Babək küçəsində